Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun daha bir sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Həmişəki kimi yenə də futboldan danışacağıq. Bugün futbolu müzakirə etmək üçün studiyamızda qonağımız da var. Interin yarım müdafiəçisi Mirhüseyn Seyidov bizimlədir. Xoş gəlmişsən, Mirhüseyn. Xoş gördük. Mən dəvət elədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah düşünürəm ki, bu proqram maraqlıdır. Sən bura çağırmağımız təsadüfü deyir, yəni ki, Inter növbəti medallarını artıq qazanıb, çempionatın bürüncünü öz üçün təmin edir. Və belə bir çətin vəziyyətdə Interin bürünc medalları vaxtından əvvəl öz üçün təmin eləməsini nəyinə əlaqələndirirsən? İlk növbədə Inter yığılanda, açığın deyim, bura yaxşı kollektiv uşaqlar yığışdı, yerli oyunçular. Yəni, demək olar ki, amma bir-birinə yaxın idi. Yəni, belə deyim, əsas maliyyə üçün yox, uşaqlar bir yerdə olmağı üçün demək olar ki, danışdıq çox vaxt ki, yığışaq bir yerdə olaq, yəni yaxşı kollektiv olsun. Yəni, yaxşı baş məşqçimiz var, yəni, Zahir Sivanancı, hansı ki, kollektivi mehribançılığı həmişə istəyir. Yəni, uşaqların bir-biri ilə problemi heç vaxt olmur komandada. Yəni, komanda yığıldı, deyib, Ruslan Abuşov da ikinci dövrə düzdü tərk elədi, Ağabala Ramazanov, amma olan da böyük əmək oldu ki, hansı ki, biz üçüncü yerdə bitirdik bu çempionatı. Hələ iki oyun var, düzdür, üçüncü yeri təmin eləmişik. Amma mənə elə gəlir ki, bundan sonra bəlkə də belə bir kollektiv Azərbaycanda, yəni bu çətinçiliklərlə, yəni belə bir kollektiv hansısa nə baxsa üçüncü yerə çıxa bilsin. Yəni, bir az çətin görünür. Adətən deyirlər ki, böyük futbolda, yəni biz də bu fikirlə razılaşmalıyıq ki, böyük futbolda maliyyə çox önəmli bir faktordur. Yəni, maliyyəsiz böyük futbol demək olar ki, yoxdur. Heç bir halda yəni, maliyyəsiz peşəkar bir komanda formalaşdırmaq mümkün deyil. Hətta fədailər ordusu ilə həmin komandanı formalaşdırsam belə, o komandanı rəqabətə davamlı bir şəkildə gətirib çıxartmaq qeyri-mümkündür. Interdən yeni ilin başlanğıcında çox bəd bir xəbər gəldi ki, Beynəlxalq Bank, belə desək, Interi yetim qoydu. Yəni, sponsorluqdan rəsmi şəkildə imtina elədi. Həmin dövrdə komanda daxilində, ümumiyyətlə klub daxilində, futbolçularda da yəqin bir qeyri-müəyyənlik var idi. Bunun ardını özüm gətirəcəm, yəni o qeyri-müəyyənliyin. Nə düşünürdü həmin vaxt? Biz deməli, təlim məşq toplantısındaydıq Türkiyədə, Antalyada. Bu söz-söhbətlər həmin vaxtda orada çıxmışdı. Açığı çox narahatçılıq yarandı. Uşaqlar qaldı belə, biz təlim keçirik. İkinci dövrəyə hazırlaşırıq, amma həvəslənməyən belə bir xəbərin çıxması, amma təsdiqlənməmiş. Yəni, yığırlıq orada uşaqlarla dedi, əgər varsa, yəni biz də işimizi bilək, yəni sabah gedəcək, çempionat başlayacaq, bizə maaş olmayacaq, belə bu söz-söhbətlər çox idi. Amma belə deyim də, yəni mən öz uşaqlarımızı, yəni özümü düzdür, kollektivi, yəni qıraqda qoymum, amma uşaqların hamısına həqiqətən çox sağ ol düşür ki, bu cür çətinliyyətdə, yəni tək onu deyim ki, bu il Interdə tək 4 dənə prezident dəyişikliyi oldu. Yəni, eləsi oldu ki, bəlkə onu biz üzünü bir həftə gördük. Amma belə deyim, yəni bu maaş birinci dövrə pis deyildi. Yəni, rəhbərlik gəlirdi Rəşad Qasımovun vaxtında. Yəni, həqiqətən pis deyildi, o da çalışırdı, özü yığdı komandanı. Ondan sonra getdikcə bu çətinliklər, hansı ki, o ikinci dövrəyə hazırlananda da bizim, deyək ki, təlim məşqə getməyimiz də sual altındaydı. Onu yaratdılar, nəsə getdik. Yəni, bu söz-söhbətlər çıxırdı, hansı da hər dəfə eşidirdi, yəni çalışırdıq ki, uzaq etsin. Amma bu son vaxtlarda, yenə deyirəm, bu maliyyə problemi, yəni ona görə bayaq vurğuladım ki, həqiqətən də bu çətinçilikdə, yəni indiyə kimi mən Neftçidə olmuşam, 7 il, 8 il orada oynadım, oran məktəbində, necə deyim də, gəldim əsas komandaya. Yəni, belə bir çətinçiliklər olmadı. Yəni, ona görə Interin doğma gəlir, necə gəlir ki, bu komanda bu çətinçiliklərlə, yəni üçüncü yerdə bitirdi. Bugün ola bilsin ki, maliyyəsi bizdən yaxşı olan klublar var, amma bizdən aşağıdadırlar. Yəni, bu sırf uşaqların birliyi, belə deyim, yəni bir-birimizə, öz adımıza, yəni o bir vaxt olur ki, biri gəlir ki, bu problemim var, yəni onu çalışırdıq başa salaq ki, bu problemi bu oyun vaxtından, məşq vaxtından qatmayaq da, yəni oynayaq oyunumuzu görək necə olur. O da yenə deyirəm, o əziyyətlər oldu ki, şükür Allah, yəni üçüncü yerlə bitirdik komanda. Bundan sonra necə olacağı da hələ sual altındadır. Necə olacağını mən deyim. Yəni, komandada belə idi ki, vəziyyət müəyyən dönəmdə bizim, hər halda bu artıq heç kimin sirri deyil. Yəni ki, bunun istər mətbuatda da dəfələrlə bu haqda danışılıb. Futbolçuların özləri də, Interin üzvləri açıqlamalarında bunu qeyd edirlər ki,
komandada səhv eləmirəmsə müəyyən bir durğunluqdan sonra borçlu qaldıqları bir neçə ayın maaşları ödənildi və indi də eyni vəziyyətdir. Yəni bildiyim qədərinə fevral-mart ayının əmək haqqlarının hələ də bu gün aprelin sonlarıdır. Futbolçular almayıb. Bu maaşla bağlı düzdür. AFFA rəhbərliyi hansı ki Beynəlxalq Bank imtina edəndən sonra bizlə görüşdü və bu maaşların problemi AFFA rəhbərliyi, yəni İlxan Məmmədov baş katib. Bəli, gəldilər. Yəni komanda ilə görüşdən həqiqətən də mən bir söz deyə bilərəm ki, yəni onları da ardasa qınamaq olmaz. Çünki bu gün Inter komandası məsələn ilin başında AFFA da onu planlaşdırmamışdı ki, Beynəlxalq Bank imtina edəcək və qışdan sonra, yanvardan sonra məsələn federasiya götürəcək. Yəni onlara da hardasa bəlkə çətindir. Amma yəni bizə vəd olunan o ki, yəni maaşlar heç bir kimdə problem olmayacaq. Yəni bu son bu 2-3 gündə fevral ayı hardasa ödənildi bizə uşaqların maaşlar. Yerdə 3-4 ay qalır kontraktla indi ola bilsin ki, uşaqların bəziləri gedəcək, bəziləri qalacaq. Yəni necə olacağın, yəni indidən deyə bilmərəm, yəni ödəniləcək, ödənilməyəcək. Amma gözləyirik. Yəni bizim əlimizdə bir şey yoxdur. Yenə deyirəm, hər dəfə sponsor dəyişirik, rəhbərlik dəyişirik. Yəni gələni də qınamaq olmur. Hansı ki onlar ilin başında bizə söz verin, adamlar deyil. Yəni biz gedək ki, belə dediyiz, eləməyəcəyik. Hələ ki gözləyirik. Yəni gözləyək. Yəni sonda komandanın Avroliqaya getməyin təsdiqlənsin. Yəni görək komandada kim qalır. Amma bu gedişlə məncə biraz çətin olacaq yəni komandaya. Komandanın qarşıda cəmi 2 tur qalıb da çempionatın sona çatmasına. Belə deyək ki, Qəbələ-Inter maçı. Qəbələ-Inter maçının keçirilməsi. Nə dərəcədə motivasiya var həmin oyuna? Məsələn, hər iki komandanın taleyi bəllidir. Qəbələ artıq gümüş medal alacağı dəqiqləşib. Interindəki bürüncüyə sahib çıxdığı dəqiqləşib. Motivasiya olaraq belə deyim, yəni o qədər yəni vacib 3 xal deyil, yəni bu açıqdır, yəni açıq danışaq. Yəni Qəbələ üçün də bəlkə hardasa. Yəni oyun praktikası üçün bu gün də yenə deyirəm, bəzi uşaqların ki kontraktları qutarır, müqavilələri. Yəni uşaqlar çalışır ki belə oynasın, yəni deyək ki Inter olmasın, Qəbələ olsun, Qarabağ olsun və yaxud Neftçi olsun. Yəni yaxşı oynayırlar ki özlərini digər komandalara göstərib. Yəni sırf bu oyunun əhəmiyyəti odur ki, yəni oyunçular öz üçün oynayıb, yəni yəni bəlkə yaxşı şans qazanıb oynayıb özlərini göstərə bildilər. Yəni belə hansısa bir 3 xalın, yəni belə deyim də, yəni vacib deyil 3 xal. Yəni ucuza da bilər, o qədər əhəmiyyəti yoxdur yəni bu oyunun. Bəs komandanın gələcəyi ilə bağlı klubun, məsəl üçün futbolçudur, futbolçu artıq qərarını verməlidir ki, bilirik ki, çempionat mayda başa çatır artıq. Son tur bu ildə İslamiyadaya görə daha erkən yekunlaşır. Bəs deyən yoxdurmu ki, Inter kimi klubun, yəni ki, ölkə daxilində müəyyən nailiyyətlər olan, qızıl medallar qazanmış, çempion adını çiyinlərində qaldıra bilmiş, eyni zamanda Avrokuboklarda Stia Kaxaber Çıxadadze dönəmində də kifayət qədər yaxşı oyunla, mən nəticə deməzdim, komanda çox belə bəxtsizliklə üzvləşib, özəlliklə də oyun sonrası penaltilərdə. Amma yəni samballı bir Azərbaycan təmsilçisinin sonunun necə olacağı ilə bağlı siz futbolçulara bir məlumat verilmir? Yox, belə deyim, o haqda heç nə bizdə nə vəd olunub, nə deyilib ki, yəni yaxşı olacaq. Belə deyək, gözləyirik, hələ vurğuladınız ki, aprel ayında da çempionat qutarır İslamiyadaya görə. Vaxtımız var hələ, yəni, yenə də açığın deyim, belə uşaqlar var ki, gözləyir. Amma baxır maliyyə şərtlərinə, hansı ki, uşaqlar var, yaxşı, necə deyim, təşriflər olur olaraq. Yəni, bir iki uşaqlar qeyd eləyərdim, məsələn, təki Səlahat Ağayevi deyərdim ki, 2 ildir, yəni buranın yetirməsidir. Amma çalışır ki, yəni komanda onu razı salsın, qalsın, getməsin. Amma 2 ildir gözləyir, hələ yəni, klub tərəfindən artıq bir... Artıq demək olar ki, neft çəkisidir də müəyyən mənada. İnşallah özü üçün uğurlu olar, yəni keçsə də keçməsə də. Amma onu bilirəm ki, yəni elə futbolçu da azdır, hansı ki, öz o doğma komandasının yəni o çətin vaxtında gözləsin. Amma 2 ildir mən yəni özüm şahidəm ki, Səlahət gözlədi, komandanın dəstəyini verdi. Yəni indi bizə nəsə deyilməyib ki, hər şey yaxşı olacaq. Deyiblər sponsor olacaq, istəyir, belə bir şeylər deyil, amma komandanın necə səviyyədə olduğunu yəni gələcək göstərəcək. İndidən demək hələ tezdir. Bəs Mir Hüseyn Seydov özü yəni Neftçinin yetirməsidir. Bilirik ki, Neftçinin belə desək alt yapısından gələn futbolçudur, hansı ki müəyyən etaplarla yüksəlib və nəhayət komandanı tərk etməli olmuşdur.
O vaxtki ayrılıq bəlkə üstündən xeyli vaxt keçəndən sonra deyəsən, niyə getmişdin Neftçidən? Vallahi biz həmin vaxtı ilə bu hal-hazırda oynadığım komandada, deyim, Interdə məğlub olduq oyunu. 4-0 səhv eləmirəmsə, o oyunda penal vura bilmədik, bəxtsizlik oldu. Yəni açığın deyim, Inter komandası həmin vaxtı çox yaxşı idi. Bəli. Çempionatda, yəni biz də Neftçi ilə 4-cü yerdə idik. Nəsə bir qərar gəldik bazaya, mən də həmin oyunda zamindən qoşuldum. 3-0. 3-0 olmuşdu. 15 dəqiqə oynadım, oynamadım. Həmin vaxtı bir epizodda qırmızı kart aldım Emin Məmmədovla mübarizədə. Amma hiss elədim, çünki axşam olacaqdı belə bir şey. Yəni bu iclasdan qabaq yığışmışdıq öz uşaqlarımız arasında. Elə belə bir söz atdım uşaqlara, soruşdum, deyəsən məni çıxartmaq istəyirlər. Onlar da güldülər ki, nə oldu, yəni sən 15 dəqiqə oynayıbsan, səni niyə çıxarsınlar, nə belə. Yəni, iclas oldu, gəldi, həqiqətən də o dediyim gəldi, orada təsdiqini tapdı ki, 3 nəfər transferə çıxarıldı. Yəni, sırf oyuna görə, orada da eşitdiyimə görə məşqçi narazı qalıb, Arif Əsədovun vaxtı idi. Hansı ki, biz haqsız, yəni necə biz xəyanət kimi oynamırıq, yəni qəsdən oynamırıq, belə fikirlər olub. Valla, yəni bizdən uzaqdır elə şeylər, indi o vaxt o fikir olub, indi hər şey görünür yəni. Bu qərarlar oldu, özdə heç bir etiraz eləmədi, hansı ki, müqaviləm də var idi. Həmin vaxt müqavilə demişkən, bunu mən dəqiqləşdirmək istəyirəm daha doğrusu. Yəni, mən bunu söz-söhbət kimi eşitmişəm ki, Neftçidən ayrılan futbolçuların klubun onlara ödəmələr olduğu müəyyən məbləğləri çatdırılmayıb ünvanına, yəni futbolçulara verilməyib. Həmin vaxtı məndə düzdür, ondan sonra bir ilim də qalırdı, hansı ki, çempionatda oynaya bilərdim Neftçidə. Müəyyən maaş qalmışdı miqdarı, yəni orada dedilər, əgər qol çəkməsən, o kağızı götürə bilməyəcəksən. Mən də artıq istənilməyən yerdə qalmamaq üçün məbləğə baxmadım. Yəni, qol çəkdim ki, təmiz azad olum, gedəcəyim komanda. Çünki Interlə danışmışdım, Interə gəlirdim. Bunların da maliyyə durumu o dərəcədə deyil ki, hansı ki, o məbləği Neftçiyə ödəsin. Amma bir də mənim özümün orada yəni, müqavilə ilə alacağım var idi. Onunla da onun halallığını verdim. Çünki Neftçi doğma komandadır. Yəni, yer gəlsə oradan biz qazanmışıq da, oynamışıq. Yəni, bəzi işlərimizi də belə deyim də, yəni, təmin eləmişik oradan. Yəni, sırf Neftçinin adına görə mən istəmədim. Bir 12 kimi Neftçidən laf da bu problemini gedim. Yəni, istəmədim o problemləri yaşayayım. Yəni, sakit getməyə fikirləşdim. Yəni, ən azından orada oynadığın illərə görə. Hər halda o vaxtı, belə deyək də, tam da yeni bir rəhbərlik idi. Amma klubun formasına görə, biləmi? Hə, belə Neftçinin yendirim adı rəhbərlik elədi ki, bugün mən də, o rəhbərlik də, hansı oyunçular da, hamı, məsələn, gəlib gedəcək bir neftçi var ki, onu həmişə Azərbaycanda deyirlər, yəni deyəcəklər. Yəni, yenə deyirəm, istəmədim bir futbolçu kimi neftçidə mənim problem. Həmin vaxtı bu Çingiz Abdullayev yeni təyin olunmuşdur. Müşahidə şurası, bəli. Yəni, onlar anlayışı yox idi, yəni heç bəlkə tanımırdılar bizləri ki, məsələn, bu kimdir, o kimdir. Bəlkə də indiki vəziyyətdə ən azından biləcəkdilər, məsələn, belə. Yəni, ona deyiblər, oynamırlar filan oyunçular, o da deyib, əgər oynamayan oyunçun burada nə işi var. Yəni, o qərar verildi. Yenə deyirəm, yəni, bugün də, yəni, vallaha, yəni, tam ciddi deyirəm, tam səmimi deyirəm ki, Neftçinin bu vəziyyəti, yəni, xoş deyil. Yəni, mən çox istəyərdim ki, Neftçi bugünkü kimdə Qarabağ kimi, Qəbələ kimi, ən azından, məsələn, Inter kimi üçüncü yeri, yəni, Avroliqanı təmin eləsin. Yəni, Neftçinin yaraşdığı yer deyil, məsələn, çempionatda. Hansı ki, bu çempionatda, yəni, bilirik ki, əvvəlki çempionatlara baxanda bu çempionat o qədər də əvvəlki kimi keçirilmir. İstəyərdim ki, Neftçi əvvəlki günlərin qaytarsın, məsələn, çempionuna olsun, liqada, Avroliqada özünü yaxşı tərəfdən göstərsin. O bizim hamımızın arzusudur. Yəni, çempionatımız da güclü komandaları nə qədər sayı çox olsa, səviyyə də o qədər yüksələr. Maraqlıdır. Bax, Interin indi gümüş medallara sahib çıxıb, amma Interin bürünç medallara sahib çıxıb. Elə vaxt olub ki, Inter medal qazana bilməyib. Amma indikindən daha rəqabətli, daha güclü bir şəkildə də futbol sərgiləyib. Əgər əvvəlki çempionatı olsaydı, tutaq ki, belə deyim, Xəzərlənkəranın ayaqda olan vaxtı, Bakının ayaqda olan vaxtı çempionatımızda belə bir boom dönəmi var idi. O vaxtki çempionatda indiki heyətlə bürünc medalları qazanmaq mümkün olardımı sənəcə? Bizim üçün çətin olardı. Mən bunu öz aramızda danışanda da deyirik. Hansı ki, bu çempionat yenə deyirəm. O qeyri-stabil olduğuna görə
məsələn, bəzi komandalar o əsas oyunlarını uduzdu, hansı ki, xal qazananda. Bizim də elə oyunlar oldu ki, məsələn, o oyunlarda o 3 xalları, vacib 3 xalları qazandıq və bugün bizim elə oyunlara düşdük ki, hansı ki, o günün bizə təsir olmadı, biz öz yerimizi təmin elədik. Yəni, əvvəlki çempionata baxsaq, bu heyətlə, yəni 3 yox, haradasa 5-4 maksimum, yəni komanda bu yəni, tutardı. Yəni, ondan artıq çətin, yəni inanmıram ki, yəni daha yaxşı, yəni yenə deyirəm, demirəm pis uşaqlar. Həmin vaxtda o çempionatın vaxtını belə deyərdim, o maliyyə ilə bağlıydı, hansı ki, yaxşı legionerlər gəlirdi. Çempionat fərqi artırdı, yerli oyunçular da o yaxşı legionerlərin yanında, yəni bir gözəl bir rəqabət var idi ki, hansı ki, komandalarımızda Avroliqada, milli olsun, yəni yaxşı çıxış eləyirdi. Bugünkü çempionatda mən də bu fikirlə tam razıyam ki, haradasa o vaxt üçün 10-12 bu sayda haradasa Vobay səviyyədə, Flavinho səviyyədə və yaxud da ki, Ivan Cvetkov səviyyədə futbolçularımız var idi çempionatda. Mən də axtarsaq, ya Qəbələdə, ya Qarabağda o cür legionerləri tapmaq mümkündür. Digər klublarda ki, futbolçular o vaxtki çempionluğa oynayan komandaların heyətində düşə bilməzdilər. Söhbət legionerlərdən, əcnəbilərdən gedir. Bu sırf maliyyə ilə bağlıdır. Hansı ki, bilirik ki, bugün ölkədə yəni, çox sahədə problemlər var. Hansı ki, bu futbola da öz təsirini göstərib. Yəni, bugün legionerlərin gəlmək üçün onlar müqavilələrində yəni, xarici vəsait istəyirlər. Hansı ki, ola bugün bizim ölkə üçün yəni, iki qat təsirindir. Dollarla ödəniş. Yəni, ona görə bugün o cür legionerlərə gətirmək yəni klub üçün də ağırdır. Yəni onlar da öz yəni sponsorları var. Yəni onların hansı məsləhətlə gəlir. Yəni bu gün o çempionata gəl istəyiriksə birinci sponsorlar olmalıdır ki, komandalara yaxşı baxıb yenə deyirəm, yerli oyunçular elədi ki, yəni mən inanmıram ki, hansısa bir yerli oyunçu hansısa komanda ilə imenli pul məsələsində yəni döyüşsün ki, mənə bunu verməsi belə. Yəni çoxsu tanışdır. Yəni yenə öz uşaqlarımızla evimizdə oynayırıq hansı ki hansısa bir məbləğə müqaviləni bağlayırıq, yəni oynayırıq. Amma legionerlər, əgər yaxşı komanda istəyirsə, bir gündə biz olan yanında, məsələn, Flavinho var idi Neftçidə, Vobay var idi, biz də onların yanında. Yəni, bizim üçün böyük təcrübə idi. Bu gün oynadığı, məsələn, legionerlər var ki, hansı ki bilirsən ki, yerli oyunçulardan elə də üstün deyil, amma adı qalıb, yəni legioner. Hansı ki, yerli oyunçular var ki, yəni cavan oynatmaq ondan üstündə. Bu gün də şansdır yəni, o cavanlara ki, yəni göstərək özümüzü. Mirhüseyn Seyidovun sonrakı taleyi, daha doğrusu kariyerası. Interdə qalırsan yoxsa? Bu haqda açığı klub rəhbəri ilə deyilib, bu müqavilə ilə bağlı ki, görüş olacaq, danışacaq. Yəni, belə deyim, mən yəni komandanı atıb getmək istəmirəm. Hansı ki, o çətin vəziyyətləri biz burada gördük. Hansı ki, o yay ayları idi, biz yığışanda çox isti idi, bilirsiniz orada da rezin meydançadı hansı ki sintetik çətindir, yəni orada məşq eləmək. Yəni o çətinlikləri biz açdıq, orada təlim keçdik, birinci ili təlimə getmədik. Yəni belə bu çətinliklərdən sonra istəmirdik komandanı tərk eləyək. Amma bugün rəhbərliklə görüş yəqin ki olacaq, indi şərtlərə baxacaq, yəni bir də gələn təkliflər yəqin ki olacaq, onlara baxacaq. Yəni yenə deyirəm, son ana qədər, yəni ən azından mən Interdə həmişə birinci ildə gələndə yəni fikirləşirdim ki, komanda Avroliqa oynayır, mən özüm də Avroliqa oynayıq, yəni o təcrübəmizdən istifadə edirik. Yəni sonda hələ o haqda tam qərar verməmişəm, yəni qalıb ki. Görüş yəqin ki, çempionat sonra çatılmış. Bu aprel ayının axırına qədər demişdilər ki, görüş, yəni bu söhbətlər olacaq. Rəhbərlik edəndə, yəni AFFA-nın təyin etdiyi səlahiyyətli nümayəndə, Rəmiş Malıyev dedi, görüş olacaq. Yəni hal-hazırda gözləyirik, iki oyunumuz qalıb, yəni sonda nə olacağını yəqin ki, bu aralarda biz də öz planlarımızı yavaş-yavaş həyata keçirəcəyik. Əgər qalsan, indiki Interlə, heyətində hələ yarpaq tökümü gözlənilən bir Interlə, hansı ki transfer siyasəti və büdcəsi də bəlli deyil. Üçüncü yerdə də Avrokuboklarda iştirak eləmək hədəfi və hüququ var. Nəyəsə nail ola bilərmi komanda ümumiyyətlə? Yoxsa belə deyək də, haradasa kəpəz qədər ondan da uma bilərik artıq bir mərhələ. Belə desək, 15 il bundan qabaq işləyəcəm. Belə deyim, bu Interin bilirsiniz neçə illər Avroliqa oynadığını ya və orada yığdığı reytingi biz bilirik. Hansı ki, mən bildiyim qədəri ilə Inter birinci ilk
püş atmada, hansı ki o iki dənə komanda bizim, necə deyim, yəni bugünkü səviyyədə olsa, yəni uyğun rəqiblər olacaq. O ölkə reytingi ilə bağlıdır. Səpələnmişlər, səpələnməmişlər səhəti var. Hə, belə bir şey. O şansdır. Yəni, iki tur ən azından keçə bilər. Amma bugün qrup haqda bu maliyyə, bu, necə deyim də, heyətlə belə biraz çətin olar. Yəni, indidən böyük danışmayaq. Bəlkə hər şey yaxşı olar, yəni yeni sponsor gələr, yəni hər şey yaxşı olar. Ondan sonra oturub, məsələn, oturub yox, yəni çalışıb o nailiyyəti qazanmaq lazımdır. Hüseyn, vaxtımız çox qısadır və mən maraqlı bir proqnoz da eşitmək istəyərdim səndən. Daha doğrusu, proqnozu özüm də xoşlanıram, yəni ki, təxmin. Azərbaycan kubokunun finalı baş tutacaq Naxçıvanda. Bu oyunda səncə qızıl dubl şansı daha çox olan Qarabağın qələbəsini proqnozlaşdırmaq olar, yoxsa Qəbələnin axır ki, titul qazanacağını? Kubokun final oyunu bilirik ki, ikisi də çempionluğa oynayan komandadır, Qəbələ Qarabağ, amma meydança neytraldır. Hal-hazırda mən özüm də orada yaşadığıma görə bu meydançanın halı bugün deyəm, Qarabağ üçün bəlkə bir az çətin olar, hansı ki, o texnikalı futbol oynayır Qarabağ. Qəbələdə üstünlük görürəm. Qazon biraz yəni çətindir orada. Bir də komandalar olmayıb orada. Mənə elə gəlir həmin gün hansı komandan istəkli, daha böyük, belə deyim, çox istəsə, çox vurursa, məncə o komanda qalib gələcəkdir. Vaxtımız sona çatır. Səni növbəti verilişlərdə də görmək ümidiylə. Hər halda buna bir gözəl səbəblərimiz olsun. Sağollaşmaq vaxtı. Gəldiyin üçün təşəkkür edirəm. Təşəkkürlər. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın.